təzən. Özü təqdim edeyim. Mahmudova Salih bir daha qız yani. Müsadə xanım, hal-hazırda deməli 6 uşaqla bir yerdə bax bu gün parkda oturmuşsunuz. Bəli. Sizin nə vadar eləyib? Necə oldu ki bu uşaqlarla bir yerdə burdasınız? Mən yəni ki evin kirasını verə bilmirəm, meyviyəsi də çıxardım. Mən 3 gündür çöllərdə qalmışam. Yəni evin kirasını verə bilmirəm. Mən dünən də yağışda sığınacağa getmişəm. Orada deyirlər ki uşağın birini götürürük və birini qoymuruq, qalanın hamısını yerləşdirə bilərik. Bir də özün, amma uşağın birini götürə bilmərik. Mən onu qəbul eləmirəm. Mən bir dənə sizdən eşinə yox sığınacaq istəyirəm. Bir dənə qalmağa yer istəyirəm ki uşaqlarımla qalım. Başqa eşin istəyirəm. Niyə götürmürlər odur uşaqları? Götürmürlər də vallah bilmirəm. Mən də gedirəm Teymur müəllim icra hakimiyyəti 4-cü mikrosumun qayıdı icra hakimiyyəti. 6 ay 5 aydır məni alladır. Deyir ki sənə noyabr kimi ev verəcəm. Vermədi. Eləsinə dedi get 3 ay qal rayonda, orada qal, burada qal. Noyabr kimi səbir ol verəcəm. Vermədi. İndi də gedirəm deyirlər ki yoxdur. Mən indi harada qalmalıyam? Mən məcburam ki, mən burada çöllərdə qalım, parklarda yatım. Başqa da mənim gücüm çatmır da. Saxlaya bilmirəm. Bax, bundan öncə, deməli, Sumqayıt İcra Hakimiyyətindən öncə haralarda oldunuz? Kiralarda qaldım. Ona qədər kiralarda qalırdım. İndi yəni imkanım yoxdur. Sosial yardım alırdım, indi almıram. 6 aydır kəsilibdir sosial yardım aldım. 235 manat. 4 dənə uşağı aldım, 2 dənə uşağı yox. İndi hal-hazırda ala bilmirəm. İmkan sosialla dolanırdım, indi dolana bilmirəm. Nə deyib vermirlər o sosialı? Vermirlər də deyirlər, get şəmkirə falan sənəti gətirir. Nə bilim, qaldığın yerdən qaz, su çəki gətirir ilə. Mən də ora gedə bilmirəm. Orada şəmkirdə mənim qalacaq yerim yoxdur. Bəs artıq neçə gündür belə küçədə yaşayırsınız uşaqlarla? 3 gündür. 3 gündür. O günlərim sığınacağa gəlmişdim. Yağışda leysanda mən bu körpə çağı ilə inanmışsınız, gedib maraqlana bilərsiniz. Mən körpə çağı ilə göndərdilər məni sığınacağa, sığınacaqda da mənim boğulum xəstədir, plesi xəstəsidir. Dedilər, bu uşağı biz götürə bilmərik. Amma sizi deyir, yerləşdirə bilərik, onu dedi internetə dedi. Yəni, mən sənə deyir, belə kömək eləyə bilərəm, deyir. Ancaq dedi, onu internetə yerləşdirməklə gəlin özünüz qalın. Mən uşağımı imtina eləmirəm, mən uşağımı atmaq istəmirəm, uşağımdan da ayrı qalmaq istəmirəm. Teymur müəllimə deyirəm, bir dənə ev verin, bizə də otaqlı, çıxılı da olsa. Mən uşaqlarımı yığım başıma, qalım da sizdən heç nə istəmirəm, villa istəmirəm ki. Bir dənə balaca otaq verin, da xahiş eləm, deyirəm, nə qədər yalvarmaq olar, nə qədər getmək olar. Açsızdılar, o günlərim bir dənə tanış qaqaş var idi, onun tanışı idi, polis idi, gətirdi, produkt aldı. Ondan sonra bu sığınacaqdan malako verdilər buna. Oyna, mənim uşağım çöllərdə nə vaxt da kimin qalacaq? Uzaq körpə uşağı neçə gündür? Bu 40-ı çıxmayıb dələ, bu 10 təzədir də, 40-lı çağa dələ bu. Yəni görünür də, bu 40-lı təzə olan çağadır. Mən nə vaxt da kimin çöldə qalmalıyam 40-lı çağı ilə? Sumqayıt İcra Hakimiyyətinin başçısının qəbulunda olmuşsunuz? Bəli, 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 olmuşam. Dəfələrlə olmuşam. Olmuşam. Nə vəd edirlər sizə? Valla orada mən bax gedirəm, deyirlər pandemiyamı görə nədir o, yoxdurlar burada, yoxdur, heç kim yoxdur. Deyirəm bir dənə adam gəlsin, onun əvvəzliyi ilə gəlsin, yazsın da nə olar ki, bir dənə mənə qəbul edin, deyirlər ki, yoxdur, burada heç kim yoxdur, deyir. Mən oraya bəlkə gündə 10 dəfə gedirəm, uşaqları parkda qoyub, o baxa bilər qaqaşlar var idi, o günlərim, onlar o qədər pis oldular ki, yəni ki, nə istəyirəm, mən icra hakimiyyətinə deyirəm, bir dənə usurulmuş dağmaz olsun, nə olur olsun, bir dənə ev verirlər. Olmaz axı, mən də Azərbaycan vətəndaşıyam. Mən də xahiş edirəm, kömək istəyirəm. Mənə bir dənə sığınacaq bir yer qoysun. Qalım uşaqlarımla, ailəmlə. Baxın, bu günlər bu 6 uşağı qidalandırmışsınız, hər hansısa bu uşaq. Vermişəm, vəssalam. Bir də hukuk, nədir, qoğaldı, ondan sonra kökə zadda belə şeylə. Bir də sok idi balaca, onunla. Onu da alıb veriblər. Bu, bir nazirlik var Azərbaycanda, əhalinin sosial müdafiə nazirliyi. Oraya getmişsiniz. Orada getmişəm, bəli, getmişik. Hər yerə getmişik, 2 dəfə getmişik. Orada göndəndirir başqa yerə. Deyirlər, ged icra hakimiyyətinə, orada deyir, oranın, nə deyib, Teymur müəllimə get, müraciət elə. Deyirəm, valla gedirəm, məni qəbul eləmir. Eləmir də, baxmır. Da mən neyinə məliyəm ondan artıq, hara gedim də. O ora göndərir, bu ora göndərir, mən də insanım da yorulmuşam, 6 dənə uşaqla mən ara gedim. Daha buradan da gedəcək yerim yoxdur daha mənim. Yox, burada qalıram, burada da yatacam. Gəl, neynirlər eləsinlər. Gəlsinlər, apasınlar. Bölmə, bölmədə qalacam. Başqa siz neçə gündür konkret parklarda yapan? 3 gündür. 3 gündür mən parklarda, çöllərdə qalıram. Soyuq olanda o günlərim yağışdı, biz bloka girmişik. Da yağışda durası, ultrası deyir ki, bloka girmişdi, blokda otururdu. O da qonşu biri çıxdı orada səsini aldı başına ki, biz nə səs köylü. Sonradan çıxmışıq çölə, o belə kırışalı yer yoxdur, qapaqlı yer.
Orada gib oturmuşuq, orada təmiz suyun içindeydi. Neyin eləyim ben? O vaxta bir dənə blokdan bir qız çıxıb kutkasını verdi. Mənə diblonkam suyun içindeydi hamısı. 55, 765, 40-50. Bu sizin telefon nömrəmdir? Bəli, bu mənim telefon nömrəmdir. Əlaqə yarada bilərlərsiniz. Bəli.